Salam dəyərli abtrentlər, əz müəllimlər. Eee, bu günlərin sizlə 11-ci sinif böyük summativ qiymətləndirmə mövzular arası olan sualların izahına baxacağıq. 2 variantlı sualdır, A və B variantında olan suallar. Eee, başlayaq. E, yəqin ki, mətni oxummusunuz hər kəs. Mətnindən xəbəriniz var, qısa mətni və əsəri əhatə edən planı tərtib edin. Əsəri oxuyanlar bilir ki, burada söhbət nədən gedirdi, qayıdışını harda itməsi, oğlanın Məhəmmədin məş yazdığı məktubda və s. bunlar. Əsəri əhatədən plan tərtib edin. Ümumiyyətlə planı tərtib etmək üçün nə etmək lazımdır? Birinci növbədə əsəri düzgün oxumaq və sonra əsərə uyğun şəkildə planı, yəni plan Biz bir iş görməzdən öncə onu planla qoruruq. Aha. Birincisi nə olmuşdu? Qayçının itməyi idi. Bura yazırıq. Qayçının itməyi. Sonra Məhəmmədə qarşı olan haqsızlıq. Məhəmmədə qarşı olan haqsızlıq. və 3-cü Məhəmmədin xəstəxanaya yerləşdirilməsi xəstəxanaya yerləşdirilməsi və biz bunu artıra bilərik 4-cü onun sağalması, məktub yazması və s. Müəllif əsərində ancaq müasir dildə işlənən söz və ifadələrdən istifadə etməyə fikrinin doğruluğu üzərində rəqamla yazılmış sözlərin içərisində uyğun olanları seçib yazmaqla əsaslandırır. Baxaq Burda gəlin baxaq, üzərində rəqəm də qoyulmuş sözləri tapaq. Əlavə başdan başlayıram. Narazlıq, ümümsüzlüyü, yəni bunu bilirik. Sordu. Aha, sordu yox, yerini sordu, yox, soruşdu. Deməli biri-biri bura yaza bilərik. Sonra növbəti kənd şurası Aha, kənd şurası yoxdur. Və azarxanası. Bu sözləri biz bura əlavə etsək, deməli mətndə düzgün meyar hesab olunar. Məşədi Salmanın davranış və əməlləri əsaslanmaqla klasteri tamamlayın. Məşədi Salman kobuddur. Aha. Haqsızdır. Pis adam idi da. Rəhimsizdir. və s. Əsərin janrı. Əsərin janrı, eee, deməli bu əsərin janrı olur hekayə deyək də. Hekayə deyək. Aha, təhkiyə əsasdır. Aha o obrazlar haqqında ətraflı məlumat verilmir. Sadə sujetə malikdir. Dram janrı. Dram janrında nə olur? Hadisələr obrazları nitqi vasitəsilə verilir və hər ikisinin ortaq cəhət isə hər ikisinin sujet xətti var, bədii əsərdir və s. Həm nazim, həm də nəsrən yazıda bir dənə janr olaraq. Əsərdəki problemi müəyyən edin. Əsərdəki problemlər idi. İnsan hüquqlarının pozulması. Haqsızlıq İnsan hüquqlarının pozulması. Bu əsərdəki problem idi. Baxırıq, Azərbaycan ədəbiyyatında baş verən ədəbi hadisələri xronoloji ardıcıllıqla müəyyən edin. Birinci başlayacaq deməli olacaq Molla Nəsrəddin fəaliyyətə başlaması, 3-dən başlayacaq. Sonra e, Zəfər Cəbbarlının remarkadan istifadə etməsi var burada. Cəlil Məmmədqulu ananın fəcizəsi. Eee sonra Dramdan qardaşların komediyada əks etdirən əsəri yazması, bu sonradır və Hüseyn Cavit yaracanda 3 1 4 2. Ardıcılıq bu şəkildə olacaq. E variantı. 7 Daş qəlbi insanları mistralar əsər əsasında tamamlayan Sabirin şeirində əzilir, haqsızlığa məruz qalır, bir də nədir? zülmə dözdür. Doğru cavab olur A variantı. Hüseyn Cavidin İblis əsəri. Vəzni bilirsiniz ki, əruzdur da bunun vəzni olaraq biz bunun hansı vəzndə olduğunu deyirik. Deyirik ki, əruz vəzfindədir. Üçü bura yazırıq. Mövzusu nədir? burada rəngi dəyişək. Aha. Mövzu nədir? Deməli, mövzu olur müharibə. Biri də bura əlavə edək. İdeyası nədir? Müharibənin dəhşətlərindən qurtarmağa çağırış. Konfliktlik nə idi? Konfliktlik mənəvi aləmin əks qutblar arasındakı mübarizə. Baş verdiyi məkan? Aha. Baş verdiyi məkan nə idi? Bu da İraqda baş verirdi. Deməli olurdu 31624. Doğru cavab olur E variantı. Səsli qız əsəri ilə bağlı yanlış fikirləri müəyyən edin. Müstəqillik təbliğ olunur. Qadın cəsarəti təbliğ olunurmu? Baxaq. Ee, yanlış. Müstəqillik təbliğ olunur. Bəli, bir getdi. Qadın cəsarəti, milli musiqi, xeyr, burada milli musiqidən söhbət belə getmir. Tənqid olunur. Aha. Haqsızlıq tənqid olunur, bəli. Getdi. Açsaçlıq xeyir yoxdur. Suiqəsdə iştirak, belə bir şey yoxdur. 3, 5, 6. A variantı. Hansı əsərin qadınların timsalında şəxsiyyət azadlığı problemi kimi təqdim edilir? Təbii ki, Sevil əsərində. Türküb məsəli folkloru dünyada təkdir, Xan yorğanı kənd itirə məsələdir, mitil olmaz. Aha. Türkün məsəli. Azərbaycan xalq qəviyyətən janrı nəzərdə tutulur? Mənasındadır, bəli. Türk sözünün anlamda fikrim münasibət bildirir, xeyr. İkinci səhifədə folklor janrı olan zərbə məsəl mənasındadır. Doğru cavab olur 1 3 A variantı. Venn diaqramında yol verilmiş səhifələri hansı fikirlərin yerini dəyişməklə düzəltmək olar? Ədəb məktəb yaradıb Aha. Turancılıq türkstü ideyalarının əsas mənbəyidir. Turancılıq Füzatdadadır. Feleyton janrı publisistikə ədəbiyyat gətirmişdi. Aha. Deməli 2 ilə 2 bura keçir, 4 isə bura. 2 ilə 4-ün yeri dəyişməlidir. Satirik şeir məktəbi yaradıb, ədəb məktəb yaradıb. 3-lə də 1-in yeri dəyişməlidir. 1-lə də 3 1 3 2 4 Deməli, doğru cavab olur D variantı. 20-ci əsrin əvvəllərində bir çox sənətçilərin romantizm ədəbi cərəyanının təmsilçiləri olmaları nə ilə bağlıdır? Yaradıcılığında idealla, xəyalla əsaslanmaları ilə. Belə doğru cavabdır A variantı. Zəhra bəyinin bütün övladları arasında iç fikir ayrılığı nə zaman müşahidə olunur? O zaman olur ki, deyir ki, Gülbahar'ı e, evlənmək məsələsi ortaya atılır və o zaman bunlar hərəsi bir ağla qulluq edir. Anamın kitabı əsərində əsasən e, pyramidanın boş xanalarına uyğun fikirləri ardıcılıqla müəyyən edir. Ardıcıl şəkildə, yəni aşağıdan yuxarı qalxaraq. Yad təsirlərə düşmə, ümumi mövqeyə zidd mövqe. A. Birinci yad təsirlərə düşmə. Sonra Bundan sonra fikir ayrılığı ıı, ümumi mövqeyə zidd mövqe və milli birliyin olmaması. Yəni məs bu fikirlər A variantını yazsa düzgün meyar hesab olunmur. Fəaliyyət ancaq bədii yaradıcılıqla məhdudlaşmır fikrini hansı əsərlə əsaslandırmaq olar? Aha. Bunun deməli bədii yaradıcılığından cümhuriyyət Bir də Azərbaycan bunlar çıxın 1 5 135-i çıxın yerdə qalan cümhuriyyətlə Azərbaycan isə bunun elmi əsəri, yəni bədii yaradıcılıq hesab olunmur. Doğru cavab olur D variantı. E, Gülbəhər qardaşları üçün ortaq xüsusiyyət hansıdır? Gülbəhərin qardaşları üçün ortaq xüsusiyyət hansıdır? Bacların tədilinə əsaslıqla yanaşma. Milli adət-ənənəyə sadiqlik, bunlarda sadiqlik plan yatar. Rəqabət isinin gücü. Milli təsəvvüfçilikdən uzaq olmaq bu qardaşların hamsücün ortaq cəhətidir. Məzlumların gözyaşları dəryə olacaqmış. Mislasının fikrin bədii gücünü artırmaq üçün nədən istifadə eləmişdir? Mübaliqədən. Məzlumların gözyaşı dəryə olacaq. Şəhriyara görə kim əsl şair ola bilər? Hətta bu Şeirdə də deyirdi ki, anadan şair doğulanlar. Neylərdə İlahi əsər üçün xarakterikdir. Tənqidi ruh var idi. Bəli, var idi. Tərənnüm ifşa var idi, var idi. Mərifətçinin təbliqi, xeyr, müraciət var idi, bəli. 1 3 5 Doğru cavab olur B variantı. İblisə görə iblislik hardadır? İblisə görə iblislik Zəhmeyətdə müşahidə olunurdu. İblis əsərində müxtəlif obrazların nitqində Osmanlı türkcəsinə aid kəlmələr istifadə edilməsi nə ilə bağlı idi? Müəllifin ali təhsil aldığı müəssisə ilə bağlıdır. Doğru cavab olur B variantı. İblis əsərindəki hansı obrazlar sosial varlıq kimi digərlərindən fərqlənir? Burda olacaqdı, yəni e, müzərrət obrazlar deyək. İblis və mələk C variantı Saslı qız əsərinə səbəb nəticə baxımından bir-birlə düzgün əlaqələndirən hadisələri müəyyən edin. Orqudun şəhid olması, Saran sərbəstliyi, rəqs zamanı hökmdarlar öldürməsi. Yox, bu olmayacaq. Orqudun öləndən sonra Sar sərbəstlik yoxdur axı. Yerli hökmdarın acizi, xalqın isyanı qalxması. Xeyr. Ehtiyat tədbirlərinin görülməsi, işğalçıların qaçması, yox, belə bir şey yoxdur. Üçün arasında anlaşma olmaması, ərazilərin zəbt olunması, qadınların mübarizəyə qoşulması, bu da yox idi. İşğalçı hökmdarın sarı tərəfindən öldürülməsi, xalqın isyan etməsi, ölkənin azad olması. Bəli, doğru cavab oldu D variantı. Kövsər ola bilsə demirəm. Səlsəfil olmaz nömrəsində işlənmişdi. Burada kövsər ola bilsə demirəm, səlsəfil olmaz. Burada fikir qarşı-qarşıya verilir və bədii təzaddan istifadə olunur. Sahara'nın mənsub olduğu ölkənin əsas problemi nə idi? Burda əsas problem nə idi? Hökmdarların ölkəni idarə edə bilməməsi və bunu yedi gözəllə də uyğunlaşdıra bilərik. İqtisadi zəiflik, xeyr, din xadimlərinin satqınlığı, qadınların öz hüquqlarının məhrum olması, xeyr, burada qadınların öz hüquqlarının məhrum olması var idimi? Yəni biz burada belə bir şeyə rast gəldik. Sadəcə din xadimlərinin satqınlığı. Təkcə din xadimləri deməzdik öz həmyerlilərinin 1 3 Sabirin neylərdi nahiyyəsində müəllifin mövqeyi nə idi? Müəllifin mövqeyi ətalət, cəhalət, etiraz var idi. İnsan həyatına laqeyd etdik. Bəşəri dəyərlərin olmamasına etiraz var idi. Dini etiqad yox idi. İnsanlar səbrli olmağa çalışır, xeyr. 1 2 3. Səsli qız əsərinə aiddir. Sara vətənin azadlığı uğrunda döyüşə atılır. Döyüşə atılmır sadə o gəlir ora. Sarıx Xalqana zəhər tökmüş qədəh verir, bəli. Qalib şah ağlamağa yasaq edir, bəli, deyir ki, bu toy bayram edirəm, yas yığışdırım. Qalib şah Sara'nın əlindən bir qədəh mey istəyəndə Sara orğunu xatırlayır, doğrudur. Dil xadimlər Qalib şah adlarına toğur, xeyr, gedib ona qaltaqlı övlər 2 3 4. Bədii əsərləri hamısına aid sujet xəttinin olması Remarkadan istifadə edilməsi yox. E, çünki sujet xəttinin olması, bunun lirik şeirlərində sujet xətti olmur. Remarka e, epişnöldə olmur. Bədii təsvir və ifadə vasitəsilə istifadə edilməsi bəli, hamsında olur. Təhkiyə əsaslanması yox. Obraz ifadələrə yer ayrılması bəli, doğurca olur 3-5 və 30. İnsan odu tutsun bu zəlil xalqın əlindən, Allahı sevərsən bu insan zəlil olmaz, türkün dil tək sevgili istəhli dil olmaz, ayrı dilə qatsan bu əsil dil əsil olmaz. Şeirin ilk misralarıdır. Şeirin ilk misraları 2-ci ayətdir. Zəlil xalqın oduna kömək olmasından da bəhs edilir, bu heç bir ayət deyil. Başqa dilə qatlandan mənşəyindən uzaqlaşır fikri ifadə olunur. İnsan odu aha Türçin Dilət tək, bəli bu da 2-yə aiddir. Mübariqadan istifadə olunubdur. Burda xanım mübariqə. Bu zəli xalqın əlindən tutan insandır fikri ifadə edilir. Deyilə bu da 1-ə aiddir. 1E 2də AC. Növbəti keçirik ıı, B variantındakı sualların izahına. Xortdanın Cəhənnəm məktubu. Əsərin planını tərtib eləyim. Aha, bu da yenə bayaqki vəziyyətdir. Bilirsiniz, Topal Seydin adamlarının müalicəsi olmalıdır, birinci. Müalicəsi. Sonra naxoş adamın vəfat etməsi adamın vəfat etməsi. Və üçüncü, ıı, təbii ki, burada nə var idi? Cahillik, avamlıq. Altına xətt çəkmiş cümlədə hansı bədii ifadə vasitəsi işlənmişdi? Baxaq, altına xətt çəkmiş cümlə. Aha, əlbəttə, etiqad böyük şərtdir. Aha. Etiqad böyük şərtdir. Fikir verirsiniz? Burda artıq yox, ona əl açılmır da. Çünki Seydin qulluğuna etiqadla getməmişdi. Burda əlbəttə etiqad böyük şərtdir. Burda sarkazmdan istifadə olunubdur. Yəni kinayə. Əsərdə gülüşün hansı növündən istifadə olunub? Burda satirik. Çünki öldürücü xarakteri daşıyırdı, ifiş şey edirdi. Nə xoşun qardaşı, cahildir. Mhm. Na'dandır. Üh, e, geri zəkalıdır, belə deyəkcə. Dünya görüşü məhduddur və s. Əsas e, əsərdəki əsas problem nə idi? Gerilik, savasızlıq. Aha. Abbasətin şeirləri Ə, İran məşrutiyyətinin məşru bir ordan artıq xidmət etmişdi fikri kimin haqqındadır? Bunu Sabir haqqında deyildi. 20-ci əsrin əvvəllərində geniş araşdırmaları ilə tanınan şəxs Fürudünbəy Köçərdi. Düzgün fikirlər müəyyən edir. Səslə qız paymasında vətənnə məhəbbət, azad müstəqil yaşamaq arzusu hər şeydən vacibdir ideyası irəli sürülür. Doğrudur. Qoşma adlı şeirlər kitabında ictimai motiv güclüdür. Doğrudur. Cümhuriyyət nəğməkar adlandırılıb. Əhmədova doğrudur. Füzatçı ədəb məktəbi görkəmli yox, bunun nə əlaqəsi var də ora ilə? Bədii nəsrin ən gözəl nümunələri xeyr, bu nəzmin. Doğru cavab olur E variantı. 9. Bolşevizm mi qırmızı qaranlıq hesab edir? Türk İstanbulluğu. Bunu da kimi idi bunu eləyən? Füzatçılar. Doğru cavab olur B e variantı. Aha. Növbəti. Felieton janrı hansı mətbuat orqanı vasitəsi ilə gəlmişdi? Molla Nəsrəddin jurnalı vasitəsilə. 19-cu 90 əsrin 90-cı illəri, 20-ci əsrin 20-ci illərində formalaşan ədəbiyyatın səciyyəvi xüsusiyyətləri nə idi? Tənqidi realizm romantizm ədəbiyyatının formalaşması bəli. Problemlərin obyektiv bədii inkişafı, milli azadlıq uğrunda mübarizənin Molla Nəsrəddinə də məktəbə həyata keçirilməsi, Romantizm ədəbi cərəyanının nümayəndələri şəxsiyyət və cəmiyyət məsələlərində idealın təranümünə üstünlük verməsi doğrudur. Bu dövrdə realist bədii nəsr və dramaturganın əsasını qoyması xeyr, dramaturgiya bundan nə qədər əvvəl idi. Satirik şeir o yeni dövrdə var idi. Adı. 1 2 3 A variantı. Heçayə yardına aid fikirlərdən biri səhifədə kiçik heçayanın daha ciddi və böyük məsələlər e, sənətkarlığı əks etdirib. Doğrudur. Sovet hakimiyyətində yazdığı İran'da hürriyyət, Molla Fəzə əsərləri fəciələrlə dolu həyatı canlandırır. Xeyr. Bu ondan əvvəlki, dəvürdə yazdıkları idi. Bu doğru cavab oldu, elə B variantı. Yəni. Öllər, dəli yığıncağı və burada nədən söhbət gedir? Cəmiyyətdə əqidə, əməl, əxlaq dünyası, fanatizmin törətdiyi bəlalər. C variantı. Yəni. Fikirlər Sabir Hanısın hansı əsərinə aid ola bilər? İctimai mövzuda yazılıb, azadlıq ideyaları əksini tapmış. Ölümdirin mübarizəsinə girən qəhrəmanların tərənnümü söhbət Səttar Xan şeirindən gəlir. Nümunədə hansı bədii təsvirə ifadə vasitəsi var? Baxaq. Dəryaları hökm etmədən tufan, səhraları sarsıtmadan vulkan, sellər kimi axmadan qızıl qan, canlar yağar, evlər yıxar insan. <laughs> Deməli, burada ıı, qızıl qan epitet. Dəryalara hökm etmədən tufan, dəryalara tufanın hökm etməsi deməli biri epitet. Metafor. Sonra selər kimi kimi varsa deməli nədir? Təşbih. Təyyarələr hökmətmədən, tufan hökmətmədən, burada da inversiya var. 1 2 4 6. D variantı. Yaradıcı də bal verilənlərdən birində uyğunluq pozulmuşdur. Baxaq. Azər qərb şərq düzdür. Azərbaycan başlar əks olunub. Hüquq da adam epik təsvirdən çox düzdür. Hərfi fəlakət İkinci Dünya müharibəsindən bəs olunması. Ana mövzusu dağsın həyatından. Popal Temur tarixi mövzuya xeyr. Bu düzdür. Bir dənə qala Hərf və Fəlakət ikinci dünya müharibəsindən bəhs olunması yox, sadəcə burada Hərf və Fəlakətdə müharibə lehinə yazılmışdı. 17. Hüseyn Əzbin İblis əsərində hansı ol, biraz adını yazma. Həqiqət axtarışına çıxan həyatı dərk etməyə çalışır. Aha, nəticədə bu gəldi. Nə oldu? Öz nəfsinin qulu olan o obraz Arifdir. Şehriyər yaradıcılığına aid uyğunsuzluğu müəyyən edin. O taylı-butaylı vətənlə bağlı yazılmış şeir əsərləri Azərbaycan doğrudur. Naçan məhəbbət əhzanialar var idi. Bakı soraqları, döyünmə söyümə, insanlar qardaşlıq axeyə, xeyrstanın xeyr, qrad qəhrəmanlarında bu deyil idi. Burax. Zəfər Cabbarlının hansı ədəbi qəhrəmanına aiddir? Ədalətsizliklə barışmır, altın dünyanın əziz qayalarına qarşı çıxır. Konkret məqsədi, dəqiq mübarizə yolu yoxdur. Dumanlı arzularla yaşayır, söhbət təbii ki, aydından gedirdi. Oqtay Eloğlu əsərinin qəhrəmanı Oqtaya aidddir. Oqtaya aidd doğru fikir. Sarpışdıq qayanın bütün incəlikləri ilə dərk edir. Bəli. Altın Dünen əcdi xeyr bu aydındır. Yeniliyin inkişaf ürəklən arzulayıb millət təsbiq keçdiklə seçilir. Bəli. Həyat ideal vəzifə pul şöhrətli xeyr. Yalanə süniyə nifrət edir. Bəli. Ona görə də gedib qızı da öldürür. B variantı. Oqtay Eloğlu əsərinin bədii xüsusiyyətlərinə aiddir. O obrazların hər birinin özünə məxsus fərqli nitqinin olması. Doğru. Konfliktli təbii və əsərdə bədii məziyyətin artmasının təsiri bədii təsir ifadə vasitələri ilə yerli yerində istifadə mədəni gəlib bu məzmuna aidddir. Müəllifin mədəni inkişafla bağlı arzusu bu məzmuna aidddir. 1 2 3. Anamın kitabəsərindəki obrazların təhlilə bağlı fikirlərdən birində uyğunluq pozulmuşdur. Senzor Mirzə Cəfərin sözləri çar hökumətinin narahatlığı barədə aydın təsəvvür yaradır. Aha. Sonra. Ə e, Mirza Məhəmmədəddin xüsusilə daha tünddü, bəli. Rüstəm bəy zahirən təmkinli, demokratik fikrli adam təsiri bağışdırır, bəli. Səməd Vahid təlim təbiətlidir, inadkar deyil, hamısı da inadkardır. Doğru cavab o, D variantı. Oqtay Firəngər şəxsi həyatını unudur, səhv vermiş. Aha. Düzdür. Xalqı tək buraxmağı özünə rəva bilmir. Bu vəzifə şöhrət üçün yaşayır. Ha, bu Oktay üçün yox. E, yəni bunlara aiddir. Axıra kimi qətiyyətsiz addımlar atır? Xeyr, Oktay axıra qədər qətiyyətlidir. 3, 4 bunların doğrudur. Yəni bunlara aiddir. İblis əsərinin təhlilə bağlı səhv fikirdir. Bu əsərdə müharibənin səbəblərini aydınlaşdırmağa çalışır. Doğrudur. Mələk müharibənin səbəbləri insanların özündə görünmələk yox. Bunu görən kim idi? İblis idi. Beyitlərin birində İblisə aiddir. Məni bir gün boğar şu qanlı həyat, ah o gözləri bilmirsən nə deyər, ah bu Arifin dilindəndir. Bir böyük ordu, bir yığın insan mənim uğrumda oldu heç qurban. <laughs> Pəki yanğılar yol kənarında getdi. Bəzəkdə səni bir yığın cinayət, izlər səni bir yığın fəlakət, bəli bax bu iblis intimdən deyilir. Növbəti. Nümunənin bədii xüsusiyyətlərini müəyyən edim. Qurban bayramı idi, gülürdü dağlar. Dağların gülməsi metafor var. Qonşumuz xınalı bir erkək kəsdir. O bayram günündə anamı ağlar, görəndə üstümdə bir çolğu nəftdir. Qafiyə çarpoz adab formasındadır. Düz 1-ci misrada metafor var. Bəli, qurban dağların gülməsi. 3-cü misrada metonimiya var. O bayram günündə ana ağla. Burada hani metonimiya yoxdur. Əruz vəzində yox, hezar vəzmindədir. Bədii təzadddan da istifadə olunub. A, sevinməsi, ağlaması 1 2 5 27. Aha. -hə. 19-cu əsrin 90-cı, 20-ci əsrin 20-ci əsrdə baş verən ədəbi hadisələrdir. Deməli, 1-ci mola nəslədin jurnalının nəşrə başlanmasıdır. 1-ci bir gəlir. Sonra, eee, Füzus jurnalının fəaliyyətinin dayandırılması var. Trajikomediya janrının iç əsərin yazılması var. Və Bahar şehnəmləri şeirinin yazılması. 1 3 4 2. Cəfər Cabbarlı faizasına aid deyil. İctimai mətnlər aparıcı yer tutur. Aha. Bu düzdür. Diriq aslında yalnız ro ə, romantik pafos yox, ə, romantik olmayanlar da var idi. Dübarə romantik ruhda yox, bu unudulmaz yer romantik ruhda deyildi. Qırb çağı 170-in içində yaşayan insanlar var idi, bəli. Doğru cavab olur 2, 3. Düzgün fikirləri. Mənim tağırım gözəllikdir, sevgidir deyirdi. Doğrudur bu. Amalı bu oldu. Soban türkəsi niçin bililəcəyi deyir. Qadın şair onu daim düşündürən problemlərdən söz açır. Üsyankar ruhda yazdır. Heca, əruz, sərbəst yer ölçündə yazmışdı. Sərbəst yox idi. Üsyankar ruhlu şeirlər yoxdur, qadın üsyankarı idi. 1, 2, 3. Şəhriyar, Cəfər və Əhməd Cavad. Onun fikincə dilə qadağa qoymaq onun kişavının qarşısına sədsəmət deməkdir. Bunu deyirdi deməli kim? Şəhriyar Uşjanın kapitan qız bunu Əhməd Cavad tərcümə eləmişdi. Bir müddət şamaxda məktəb açmış və pedaqoji fəaliyyətlə məşğul olmuş, bu heç birinə aiddir. Yəni Sadrə filana aiddir. Satirik quruluşlu şeirlər olmaqla yanaşı, bədii nəsr və dramaturgan inkişafında əvəzsiz xidməti olmuşdu. Bu Cəfər Cabbarlıya aiddir. İkinci dünya müharibəsi mövzusunda poema yazmışdı. Bu isə Şəhriyara aiddir. Bu qədər yoldaşlar. Çatdıracağam suallar bunlardır. Kanala abunə olun və paylaşın ki, qoyin bütün abonentlər və müəllimlər faydalanсын. Sağ olun, salamat qalın.